Tədbirin əvvəlində işğal olunmuş torpaqlarımızın düşmən tapdağından azad edilməsi uğrunda gedən döyüşlərdə şəhid olmuş həmvətənlərimizin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Tədbiri giriş sözü ilə açan şair Əşrəf Veysəlli, Ali Başkomandan İlham Əliyevin ətrafında sıx birləşərək əskərlərimizin cəbhə xəttində erməni işğalçılarına layiqli cavab verdikləri haqda söz açıb. Əşrəf Veysəlli gənclərimizin milli mənlik şüurunun inkişaf etdirilməsi, vətənpərvərlik hisslərinin daha da artırılması, ordu hissələrində xidmət göstərən əskər və zabitlərə ruh yüksəkliyinin və qələbəyə inam hisslərinin aşılanması sahəsində mədəni maarif müəssisələrinin fəaliyyətinin daha da gücləndirilməsinin vacib olduğunu vurğulayıb. Qeyd olunub ki, erməni qəsbkarları tarix boyu Azərbaycan torpaqlarına göz tikmiş və müxtəlif vaxtlarda ölkəmizə qarşı soyqırım və qırğınlar törədiblər. Lakin Azərbaycanın igid oğulları torpaq uğrunda vuruşaraq canlarından keçib. Xalqımız hər zaman şanlı tarixi və əfsanəvi qəhrəmanları ilə fəxr edib. Tədbirin sonunda vətənpərvərlik mövzusu sonunda səhnələşdirilən dolu filmi nümayiş olunub. Gülü Əliquliyeva, Elbrus İsmailov, Dünya TV.